Şəkidə yerləşən və Abadın turizm istiqaməti çərçivəsində fəaliyyətə başlayan ilk qonaq evinin qonaqlarıyıq. Məşhur Şəki Xan Sarayı kompleksinə daxil olan binada yerləşməsi buranı tarixin bir parçasına çevirir. Şərq üslubunda dizayn edilən və 8 nömrədən ibarət olan qonaq evində ümumi olaraq 20 nəfərədək qonağı yerləşdirmək mümkündür. Hətta qonaqlara sənətkarlıq emalatxanasında dulusçuluq və keramika sənəti üzrə keçirilən dərslər üçün xüsusi endirimlər də var. Təbiət qoynundakı otelin gecələri sakit və səssiz olsa da, səhərləri isə dadlı təamlarla zəngin süfrəli olur.